Ne dedim ki inciden? Ay hayatan, sevincin, varidatan, dur, incim, qədəminə qurbana. Qınayıcı baxışla, səhvim varsa, bağışla. Gül, könlümü naxışla. Bil ki, dəli sevdamam. Etdiksə sən qaş qabaq, didillən varaq varaq. Heç vaxt incik olmayaq sənsiz, çox pərişanam. Biz ikimiz bir canıq, çalınmamış notdanıq. Nə ilk olduq, nə sonuq. Qarşında günahkaram, bir əhvinə qurbanam. Bir əhvinə qurbanam, qurban.